zob xəstəliyi və onun yaratdığı fəsadlar. Qalxanvarı bəzi düyünlərində hamısı əməliyyat olunmalıdırmı? Xeyr, bu belə deyil. Yalnız 1-5% halda əməliyyat icra oluna bilər. Qalxanvarı vəzi xəstəlikləri sonsuzluq yarada bilərmi? Qalxanvarı vəzinin bəzi xəstəliklərində qəti yod istifadə etmək olmaz. Bəs bu xəstəlik zamanı qidalanma önəmlidirmi? Sağlamlığınızın qeydinə vaxtında qalın. Həkim canlını izləyin. Salam, sağlamlığına dəyər verən əziz tamaşaçılar, xoş gördük sizi. Həkim canlı vaxtıdır. Bu, bizə ayrılan vaxtda təbii ki, sağlamlıq vaxtıdır. Və bu vaxt çox dəyərli vaxtdır. Çünki insan əgər sağlamlığına ciddi yanaşırsa, öz xəstəliyini vaxtında aşkara çıxarırsa, onda daha sağlam həyat tərzi qarşıda onu gözləyir. Bugün də çox aktual, çox yayılan mövzulardan, xəstəliklərdən birindən danışacağıq və söhbət zob xəstəliyindən gedir. Təbii ki, həkim qonağımız var. Həkim qonağımızı tanıdıqdan sonra söhbətimiz studiyada davam edəcək. Tibb üzrə fəlsəfə doktoru, endokrinoloq Aytən Babaxanova 1998-2004-cü illərdə Azərbaycan Dövlət Tibb Universitetində təhsil alıb. Boston şəhəri Harvard Tibb Məktəbində ixtisaslaşıb. Bir sıra ölkə daxili və ölkə xarici kurslarda iştirak edib. 2016-cı ildə tibb üzrə fəlsəfə doktoru adını alıb. Diabetik nevropatiyanın ilkin diaqnostikası elmi işini yazıb. 6 elmi məqalə müəllifidir. 2012-ci ildən Avropa Endokrinologiya Cəmiyyətinin üzvüdür. Hazırda Məlhəm Beynəlxalq Hospitalında İnnovativ Endokrin Mərkəzin rəhbəridir. Və bugünkü qonağımız tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli həkim Aytən xanım Babaxanovadır. Xoş gördük, doktor. Xoş gününüz olsun, xoş gününüz olsun. Bugün də çox maraqlı mövzudan danışacağıq, zob xəstəliyindən. Amma qeyd eləyək ki, danışmazdan əvvəl siz Məlhəm Beynəlxalq Hospitalda fəaliyyət göstərirsiniz və İnnovativ Endokrin Mərkəziniz var orada və onun rəhbərisiniz, düzdür? Mərkəz haqqında qısa məlumat verək, hansı xəstəliklərlə siz mübarizə aparırsınız, hansı xidmətləriniz var, sonra xəstəlikdən artıq suallarımızla təbii ki, davam eləyəcəyik. Buyurun. Təşəkkür edirik, bəli. Minnətdaram iki öncə verilişə dəvət etdiyiniz üçün və bizim mərkəzimiz innovativ endokrin mərkəz nə deməkdir? Yəni, biz endokrinologiyada hansı xəstəliklər, şəkərli diabet xəstəliyi, pillənmədi, sümük əriməsi, qalxanvarı vəzinin istənilən xəstəlikləri, endokrin sonsuzluqlar, pillənmə, saç dökülməsi, artıq tüklənmə, biz ona hirsutizm, hipertrixoz deyirik. Yəni, hormonlarla bağlı istənilən dəmirdir, fol əksikliyidir, metabolik dəyişkənlik, endokrinologiya geniş bir mövzudur. Biz hal-hazırda qalxanvarı vəzi zobdan danışırıq. Zob rus dilindədir əslində qalsa, urdu Azərbaycanca onun. Amma insanlarımız o qədər zob bilir ki, biz də həmişə çalışırıq ki, insanlarımıza rahat olsun. Yəni, mərkəzimizdə ən müasir, mən sizə inandırım, bizdə xəstəliklərin müalicəsi yox, hətta biz şəkərli diabetlə bağlı ağırlaşmaları, qalxanvarı vəzi ilə bağlı istənilən müayinələri aparırıq. Orada deməli sizin geniş laboratoriyanız var, belə başa düşdüm, hə? Çünki bu xəstəliklər, endokrin xəstəliklər əsasən hormonların yoxlanılması, laborator proseslər nəticəsində ortaya çıxır, bağlıdır və bununla yanaşı təbii ki, ultrasəsli müayinə falan, bunlar da öz yerində. Bunlar hamısı sizin mərkəzdə var, çox gözəldir bu, çünki hər şeyin bir mərkəzdə toplanması insanlar üçün də çox yaxşıdır və zaman itirmirlər, oradan ora-bura qaçmırlar və anında gəlib həmin mərkəzdə, yetər ki, gəlsinlər, əsas məsələ. Vaxtında, zamanında gəlsinlər. Tamamilə doğrudur. Yetər ki, vaxtında bir acət eləsinlər ki, heç bir əsas bizim üçün nədir? Endokrin xəstəliklər, xroniki xəstəliklərdir. Bizim də əsas, indi məsələn, qalxanvarı vəzidən danışacaqsə, bizim əsas məqsədimiz Allah eləməsin, ağırlaşmaların qarşısı olmasın. Yəni, mərkəzimin məqsədi odur. Təbii ki, heç kəs istəməz ki, ağır xəstəliklə üz-üzə qalsın. Ona görə də bunu gözə almaq istəmirlərsə, vaxtında müraciət eləsinlər. Qalxana bənzər vəzi ümumiyyətlə çox kiçik orqandır. Yəni, tibdə
kəpənəyə bənzər və çox kiçik orqan, yəni sağ payı və sol payı olan bir orqandır. Amma kiçik olmasına baxmayaraq o qədər böyük funksiyaları öz öhdəsinə götürür ki, biz onun haqqında yəni bəlkə də çox da məlumatlı deyilik. Və orqanizmin dirijoru da adlandırırlar bizdə bunu. Bayaq dediyimiz bu hormonal proseslərin hamısını, yəni hər birini bu kiçik bir vəz icra eləyir. Ona görə də təbii ki, zaman-zaman onun qulluğunda biz də dayanmalıyıq insan olaraq ki, o da bizə uzun illər xidmət eləsin. Çünki bir orqan boşluqsa bizə xidmət eləməyə, biz də boşluyuq ki, ona qayğı göstərək. Loru dildə, məcazi mənada desəkdir. Hansı hallarda problem yaranır qalxana bənzər vəzidə? Baxın, indi görürsünüzmü, biz hələ belə bir tapmaca idi, o məktəb kitablarında, indiki bilmirəm, amma onda yadımda idi ki, belə bir var idi, bax, balaca boyu var, dam dolusu toyu var. Və həqiqətən, baxın, bu vəzi kiçik vəzidir, həqiqətən kiçik bir vəzidir, amma indi mən sizə deyim, görün, onun nə funksiyaları var. Baxın, biz burada oturmuşuq. Biz burada söhbət edirik. Bizim burada danışımız normaldırsa, biz danışı vaxtı yuxulamırıqsa, biz ağlağanlıq yoxdursa, depresiyamız yoxdursa, yəni bizim ruhi hamısı qalxanları vəzidir. Emosional hislərimizi idarə edir. Emosiya, ruhi, sinirlə bağlı nə varsa hamısı qalxanları vəzidlə bağlıdır. Və yaxud da ki, biz burada bir də bir şey var, fikrimizi düzgün ifadə ediriksə bizim qalxan varı vəzimizdir. Ona boşluyur. Və əgər, məsələn, belə bir hallar yaşayırıqsa, son zamanlar depresiyam var, ağlağanlıq var, yorğunluğum var məsələn, yuxudan doymuram. Tamamilə doğrudur. Bu qalxan varı vəzini dedik, baxın, saç gözəldir, dəri gözəldir, göz ışıqlı varsa, demək qalxan varı vəzimiz sağlamdır. Saç dökülməsi varsa, dəri qurudursa, niyə biz bunu dərhal kosmetologa gedirik? Axı, kosmetolog, mən həmişə demişəm, bu bizim icebergin görünən tərəfdir. Bəli, sətir müalicə eləyir. Saçdır, dəridir. Hamısı qalxanvarı vəziyyindən bağlı olacaqdır. Formadayıq. Çəkimiz artıq deyil, arıq deyilik. Demək, piləməmiz yoxdursa, demək, bizim qalxan, biz özümüz haqqımızı danışırıq. Qalxanvarı vəzimiz bizim normaldır. Sonra xanımlarda ailə qururlar, sonsuzluq problemi yoxdursa, qalxanvarı vəzi normaldır. Və yaxud da ki, piylənməsi varsa, artıq və yaxud da ki, çəki ala bilmirsə, qalxanvarı vəzini yoxlamalıyıq. Sikl pozuntusu, görün, qalxanvarı vəzini haralara gedir. Hələ biz yəni saysaq, səhərə qədər bunu bu cədvəl uzada bilərik. Saç dökülməsi həqiqətən də... Sırf onunla bağlı olur, hə? Çox bağlı olur. Mən deməzdim ki, məsələn, saçın dibində olan hər hansı bir özəl bağlı ola bilər. Amma tökülməsi ən çox hallarda qalxana bənzər vəzinin funksiyasının pozulmasından baş verir. Doğrudan da belədir, bəzən indi ixtisas var, trixologlar var, saça baxırlar, sonra nə bilim, dəri zöhrəvi həkimləri var, dermatovenerologlar var, biz onlara müraciət edirik öz yerində, amma bəzən doğrudan da bir zobumuzu, deyək də, el arasında deyilən kimi, qalxana bənzər vəzimizi yoxlatmırıq. Qalxana bənzər vəzini ümumiyyətlə hansı yaşlarda daha ciddi şəkildə yoxlatmaq ehtiyac var? Bəli. Ümumiyyətlə, nə bilək? Ümumiyyətlə bilək ki, qalxanvarı vəzinin var anatomik dəyişkənlikləri, yəni qalxanvarı vəzinin özündə düyündür, kistadır, böyümədir və yaxud da ki, hər iki bir hal rast gəlinə bilər və yaxud da ki, Allah eləməsin, bəzin onkoloji bir hallar da rast gəlinə bilər. Bu adlanır anatomik. Yəni, biz bunu görürük ultrasəs müayinəsində. Əllə biz düğünlərin yalnız 5-7%-ını görürük. Yəni, demək olar ki, 95%-ını biz əlindən görə bilmirik. Əlbəttə. Ona görə belə ki, patient hərdən deyir, doktor, bir dənə baxın, mənim zobum varmı? Bax, mən tutaq ki, baxdım orada nəyəsə böyülmə. Mən onu bilmirəm, axı, orada kistadır, düğündür. Daxilində varmı? Allah eləməsin, bəlkə hər hansı bir xərçəng düğünlərin 1-5%-ı xərçəng olma ehtimalı var, amma yenə də var. Axı, biz onu əllə görürmə bilmirik. Ona görə biz bu halda ultrasəs müayinəsi ilə orada nə olduğunu dəyərləndiririk. Əlbəttə, yerləşməsinə baxırsınız, yəqin ki, böyüklüyünə baxırsınız. Bəzən belə bir şey deyirlər həkimlər ki, onun böyüklüyündən çox yerləşməsi daha önəmlidir. Ola bilər ki, çox böyük olar, amma elə yerdə yerləşər ki, heç insanın rahat eləməz. Tamamilə doğrudur. Bəli, bəli. Bax, o da düz deyirsiniz ki, bəli, o yerləşmə, onu daha çox cərrahlarımız danışır, bəli. Yerləşməsi də önəmlidir, amma indi böyüklük tamam bir fərqli bir şeydir. Amma biz anatomik görünüşdən danışdıq, amma bir də var qalxanvarı vəzinin funksiyasını biz ultrasəs müayinəsindən görmürük. Funksiya nə deməkdir? Qalxanvarı vəzi həddən çox işləyir, hiperfunksiya və yaxud da zəif işləyir. Bu da adlanır hipotiroz, yəni el arası ona deyirlər tənbəl zob. Biz də onu görürük analizlərlə, yəni laborator müayinə ilə. Demək, bizə
qalxanvarı vəzinin diaqnoz qoymaq üçün həkim müayinəsi, qalxanvarı vəzinin ultrasəs müayinəsi və laborator müayinə lazımdır. Bunların üçündən birinin olmaması bizə müayinənin tam verməməsinə səbəb olacaqdır. Və yaxud ki, bəzən deyirlər ki, bu üçü var, belə bir hal olur. Bir sual verirlər ki, doktor, siz ultrasəs müayinəsi ilə Allah eləməsin, xərçəng olma ehtimalını görürsünüzmü? Əfsus, tam da görə bilmirik. Əgər bizə şübhə yaradırsa, biz o halda da belə bir müayinə metodu var, biopsiya. Ola bilər, ona ehtiyacı olur. Bəli, o haqda bir dəfə biz danışarıq, belə bir müayinə metodu var. Ehtiyac olanda ona. Yəni, bilirsiniz necə, əvvəlki dövrdə, mən bir onu deyim, bax, ondan da hər şey aydın olsun. Əvvəlki dövr yadımdadır, bizim institut ərifəsi. O, mən onun canlı şahidi idim. Baxın, hər hansı bir cərrah əlinə vururdu. Aha, sən də qalxan var, vəzdə böyümə var. Dərhal əməliyyata və sən əməliyyat eləməsən, sən də xərçəng olacaqsan. Bəli. Onu mən çox eşitmişəm. Mənim yadımda da orta məktəbdə də gəlib yoxlayırdılar. Ancaq palpasiya əlinə, deyilər səndə zob var, səndə yox da elə ayırt eləyirdilər. Tamamilə doğrudur. Və əməliyyat o qədər... O vaxt əməliyyatda doktor yod tərkibli dərmanlar var idi. Ondan məsləhət görürdülər. Təbii ki, onu da o vaxt biz bilmirdik. Sonradan məlum olur ki, onları da öz başına içmək olmaz. Qəti olmaz, qəti. Və indi dərman qalsın bir yana. Amma mən sizə inandırıb həmin illərdə, mən sizə bəzən olur ki, olur da belə, məsələn, konservativ insanlar var ki, deyirlər ki, bilirsinizmi, ən gözəl səhiyyə dövrü Sovet dövründə idi. Amma mən sizə inandırım, yenə deyirəm, hər dövrün öz müsbət və mənfi tərəfləri var. Mən sizə inandırım, həmin dövrdə o qədər boş-boşuna əməliyyatlar icra olunubdur. Bax, bu əllə dediyimiz xərçəngə çevirilər deyilən elə bir şey yoxdur. Ümumiyyətlə, əməliyyatlar qalxan varı vəzdə çox az. Nadir alınır. 1-5% halda əməliyyat icra oluna bilər. Mən istəyərdim tamaşaçı sualı ilə efirimizi davam etdirək. Tamaşaçı belə bir sual ünvanlayıb. Qalxanvari vəzidə yaş məhdiyyəti varmı? Bilirsinizmi, qalxanvari vəzidə xəstəliklər ki, bölünür. Biraz bu, ümumi sualdır. Mən əgər konkret maraqlıdırsa, düğünlər daha çox hansı yaşda? Məsələn, 35-55 arası daha çox olur. Məsələn, suallar verilsəydi Haşimoto, qalxanvari, bilirsiniz necə? O qədər, amma gəlin belə deyək də, ən çox rast gəlinən 35-55 yaş arasında. 55 yaş arasında. Uşaqlarda da rast gəlinir, amma ən çox rast gəlinən yaş dövrləri budur. Və bilirsiniz necə, mən çox rast gəlinən dövrü dedim. Əlbəttə, yəni hamıda olacaq deyə bir şey də yox. Bəli, 5 yaşında, 6 yaşında, 10 yaşında, 18, 20-25 istənilən yaşda rast gəlinir. Yeni doğulan uşaqlarda da ola bilərmi? Bilirsiniz necə? Bu, yeni doğulmuş uşaqlarda da belə bir ehtimal var. Amma mən tam dolğun məlumat vermək istəmirəm. Çünki bu artıq belə 6 yaşına qədər pediatriya endokrinologiya gedir. Ona görə daha yaxşı olar ki, mütəxəssis həmin yaş dövrünə məşğul olan mütəxəssis cavab versin. Amma bəli, uşaqlarda, yeni yetmələrdə də qalxanvari vəzi problemi rast gəlinə bilər. Əlbəttə ki. Və növbəti sualı istəyərdim dinləyə. Növbəti sualımız belədir. Qalxanvari vəz xərçəng yarada bilərmi? Çox gözəl dediniz. Ümumiyyətlə, qalxanvari vəzinin, bəli, xərçəng, düğünlərin xərçəng olma ehtimalı 1-5%-dir. Gördünüzmü? 1-5%-dir. Amma yenə də 1-5%-dir və bəzən belə bir şey olur ki, nə vaxtsa yoxlanılıbdır, bir şey çıxmayıbdır. Məsələn, indi yoxlanmışıq bir şey olmur və sonra nə vaxtsa ola bilərmi? Bu elə deyil həmin düğün xərçəngə çevirir. Mən həmişə deyirəm, xərçəng mütləq deyil ki düğündə. Xərçəng dəridə də əmələ gələ bilər. Əlbəttə, bütün orqanlarda da əmələ gələ bilər. Qanda da əmələ gələ bilər. Yəni, mütləq deyil ki, o məhz həmin düğündür. Yəni, xərçəngin nə vaxt, kimdə necə əmələ gəldiyini biz əfsus belə bilmirik. Düzdürmü? Biz bilsəydik, bu qədər xərçənglər olmazdı. Amma düğünün ki, 1-5% ehtimalı var. Yenə də deyirəm də, mən o düğünü hətta belə deyim də, gözümüzə o ultrasəs müayinəsinin şəkli var da, yəni orada biz baxırıq hansı dəyişkənliyi, bir dəfə daha ətraflı, ayrıca bunun ultrasəs müayinəsi haqqında bir veriş hazırlayaraq. Bəli. Və biz ümumiyyətlə ən maksimum, belə deyək də, şübhəli görünməsə belə biz daha diqqətlə, məsələn, çalışırıq ki, gözümüzdə nəyisə bir balaca, bir zərəcə bir şey çıxmasın. Və klasifikasiya ilə, biz orada klasifikasiya var və şübhəli bir məqam 1%, 5% görsək belə, biz çalışırıq ki, biopsiyanı edək. Niyə? Yenə deyirəm də, yəni, qoy edək, heç bir şey çıxmasın, biz rahat olaq ki, biz elədiyimizi elədik, düzdürmü? Nəinki eləməyək, birdən nə isə olar. Yəni, və burada qorxmaq ki,
O balaca bir, ben həmçə patientlərimə deyirəm, sizi orada heç bir şey incitmir, balaca bir nazik bir incə bir... adı da elədir, incə iynəli biopsiya. Və orada gedib nəyisə oyatmır, nəyisə... Biz siz niyə o el arası deyirlər ki, getdi nəyisə oyatdı? Çünki biopsiyadan sonra belə hallar çıplar və insanlar elə bilirlər ki, iynə getdi oyatdı. Orada var idi. Sadəcə biz biopsiya ilə onu gördük. Bildinizmi? Və orada necədir? Vaxtında aşkarlama, orta mərhələdə və gecikmiş mərhələdə. Hər bir şey, ümumiyyətlə qalxanvari bəzi xərçəngi digər xərçənglər içərisində, yenidirəm, bunu onkoloqlar danışdı, daha yaxşı olar. Amma ümumiyyətlə qalxanvari xərçəngi bunların içərisində ən mülayimi sayılır. Yəni o lokallaşmağa, yerində qalmağa digərlərinə baxanda daha uyğundur. Yenə deyirəm, bunu daha yaxşı onkoloqlar danışır. Əlbəttə, əlbəttə sahəsi var. Özləri də deyirlər ki, yəni yenə deyirəm də bu ağciyər deyir, bu qaraciyər deyir. Amma yenə də vaxtında hər şeyin tapılması zəruridir. Qalxanvari vəzinin xəstəliyi var. Elə xəstəliklər var, yod lazımdır. Elə xəstəliklər var, yod lazım deyil. Xaşimotolarda çox məsləhət görmürük. Və öz də orada bilirsiniz, orada o yod uçur gedir, orada heç bir şey qalmır. Ona görə ona açıq qalsaq belə heç bir qorxusu yoxdur. Nə ziyan edər, nə də fayda edər. Amma bəzən belə bir insanlar olur. Bilirsiniz necə? Hər bir şeyə də bir skep, necə deyim də, çox kəskin bir insan deyiləm. Nə mənada? Həkim deyiləm. Məsələn, patient deyir ki, doktor, baxın, mən bunu su içirəm və inanıram bunu düzələcək. Düzəlir. Deyirəm, əgər sən inanırsansa bu suyu iç, bax, mən öz şəkərli diabet patientlərim var, xayin ki, onlar biraz təcrübə keçməyə xoşlayırlar, qalxanvari vəzi kimi, biraz onlar fərqlidirlər psixoloji olaraq. Məsələn, deyir ki, bax, bunu işləmişəm, mən nə deyirəm? Mən deyirəm, sən mən dediyimi elə, bax, mən yazdığımı elə, sonra bunu istəyirsən, bir tərəfdən orta bir yol taparıq, məxrəcə gələrik, mən yox demirəm, deyirəm, ürəyin istəyirsə elə. Mən müalicəm gedir, arxayınam ki, müalicəm gedir. O insanda bəlkə bir psixoloji, ümumiyyətlə bütün xəstəliklər, biz qalxanvari vəzinə əvvəl deyirdik, yod ilə bağlı bir qalxanvari vəzi, yod defiziti və onun da, amma mən sizə indi bir söz deyim, qalxanvari vəzi xəstəlikləri 100% sinir sistemi ilə bağlı olan bir xəstəliklərdir. Düyün varsa, orada sinir sistemini axtarın. Zəhərli zov varsa, sinir sistemini axtarın. Xaşimoto varsa, sinir sistemi axtarın. Yəni, həqiqətən, bilirsiniz, bir şey deyim sizə, baxın, bu elə bilirəm deyilməyibdir. Biz əsəbləşirik, sinir sistemimiz gərgin olur. Sinir sistemi bir insanda gedir baş beynə vurur, insult vurur. Birində ürəyə vurur, infarkt vurur. Amma müəyyən adam var ki, qalxanvari vəzisə həssas olan, gedir burada düyün əmələ gətirir. İmpulslar ora gedir, düyünlər böyüyür. Demək, sizin sinir sisteminiz impulsların qalxanvari vəziyə doğru yönəldir və orada da düyünün əmələ gəlməsi üçün bir şərait yaradır. Ümumiyyətlə, bayaqdan danışırıq, mən belə başa düşdüm ki, stresli həyat tərzi bütün xəstəliklərin başlanğıcıdır. Həqiqətən də, yəni günümüzdə də bu həyatdan uzaq durmaq biraz qeyri-mümkündür. Çünki stres var, hər işdə, yəni işdə stres, küçəyə çıxırsan stres, evə gəlsən stres. İnsanlar bundan uzaq dura bilmirlər, amma ən azından bilməlidirlər ki, bu onlarda geriyə dönməz xəstəliklər yaradır. Ən azından o hisslərini gülovlayıb bir rahat yaşama yön almalıdırlar. Təəssüf ki, bu da mümkün deyil, yəni günümüzdə. Bir də doktor, qidalanma bilirəm ki, bütün xəstəliklərdə önəmlidir. Bəzən insanlar deyir ki, bəs qalxana bənzər vəzi xəstəliklərimiz varsa, qidamızda nələri artıraq, nələri azaldaq? Baxın, birincisi, qalxanvari vəzinin hansı xəstəliyinə olduğunu dəqiqləşdirəyik. Bəli, bunu bilməli. Məsələn, əgər burada zəhərli ur, zəhərli zob deyilən bir xəstəlik varsa, təbii ki, biz qidalamaya xüsusi bir müəyyəsə kənarlaşdırırım, yenə deyirəm, o düzgün bir şey deyil, bir müddət deyirdilər ki, qozu çıxart, məsələn, zəhərli zob varsa qoz yemə. Tərkibində yod çox olan, məsələn, qidalar. Məsələn, xurma yemə, məsələn, feyxua yemə, yod, məsələn, dəniz yosunları var, yod tərkibli. Onu yemə, balıq yemə. Məsələn, bu təcrübə göstərdi ki, bu belə deyil. Yəni, orada onsuz da qalxanvari vəzinin, belə deyim də, bir 70 qram, 100 qram balıq yeməklə inandırım qalxanvari vəzidə bir şey olmayacaqdır. Hətta zəhərli uğur olsa belə, düzgün malcə olunan halda. Zaten onsuz da biz, yəni belə deyək, gündəlik qıda rasyonumuzda balığa çox üstünlük verən millət olmadığımızda qırmızı ət üstünlük verir. Yəni ona görə o bizə elə çox da təsir eləməz. Biz onsuz da, yəni dəniz yosunlar, biz Yaponiya kimi... Bəli, Yaponiyada yaşamırıq ki. Düzdür, dəniz ətrafıdır, amma yenə də biz düzdürsünüz. O qədər qıdalanmır. Balıq məhsulları nə isə, yenə deyirəm,
bilmirəm. Bəlkə kimsə ailədə ola bilər. Məsələn, mən bir xəstəm var ki, deyir ki, doktor, mən balıq yeyirəm həmişə. Mən deyirəm, sən hardan balığı alırsan? Deyir, bazardan. Deyirəm, süni şəkildə yetişdirilən balıq. Bax, mən sizə səmimi deyirəm. Mən ümumiyyətlə o süni şəkildə sevmirəm. Və ümumiyyətlə ondansa nə ölkəmdə yetişir. Bəli, onu yeyir. Nə o necə deyim də, o bizdə gözümüzün qabağındadır. Bitirsə. İstər toyuğu cücəsi olsun, istər quzu olsun. Mən yəni mən ümumiyyətlə tərəfdarı deyiləm. Süni bir halda ki, o balıq belə bir söz var da, o daş qayaya dəymirsə, bəli. O orada o dənizdə mikro elementlər var, yosunlar var. Sözsüz. Onlarla qidalanmırsa. Tamı da olmur. Bilmirəm, bəlkə əlbəttə. Mən səhv fikirləşirəm. Bəlkə yenə də deyirəm də, bilirsiniz necə? Adi bir mən 80-ci illər nəzərdə tuturam da, mən 80-ci illərdənəm. Və 90-cı illərdə o balığın tamını mən indiki balıqlardan ala bilmirəm. Sözsüz elədir. Süni şəkildə artıq yetişdirirlər və o balıqlar da süni yemlərlə qidalandığından onda heç bir dad anlamaq olmur. Mən deyirəm, bəli, balıq yoxdur. Yoxdur, həqiqətən. Mən deyirəm, yoxdur. Bizə fayda olacaq balıq əti bu gün yoxdur. Yəni, yenə, mən sual da verirəm ki, bax, hardan alırsan? Bax, yəni, yoxdur. Bəli. Bəli. Çünki bəli. Bu dənizlərdə, göllərdə, xüsusi göllərdə bəli. Ola bilər. Orada da balıq ovu qadağan olduğundan, bəli. Yəni orada çox az, yəni ov mövsümündə çox az ovlanılır. Çox az, ona görə də ki, o gəlib bizim süfrəmizə heç çatmır. Bəli, bəli. Biz ancaq süni şəkildə yetişdirilənlərdən yeyirik, o da təbii ki, faydasızdır. Məsləhət deyil. Çox təəssüf olsun ki, yenə də mövzumuz yekunlaşır, verilişimiz bitir. Hələ çox danışmaq olardı. Gələcək efirlərimizdə inşallah yenə də danışarıq. Son olaraq bizə və tamaşaçılara sözünüz. Buyurun. Dəyərli izləyicilər, qalxanvari vəzi xəstəlikləri haqqında biz nəyi bilək? Qalxanvari vəzidə düyünləri mən vurğulamaq istəyirəm. Qalxanvari vəzi düyünlərində 1-5% xərçəng olma ehtimalı var. Amma görürsünüz mü, çox azdır. Amma yenə də xahişim odur ki, düyünlərə biraz diqqətli olaq. Bəli, bəli. Yəni, 2-3 ildən bir qalxanvari vəzini yoxlamayaq. Əgər sizdə hər şey normal gedirsə, ildə 2 dəfə yoxlamağı unutmayaq. Çox sağ olun, Aytən xanım. Sağ olun. Bir daha təşəkkür edirəm sizə. Can sağlığı arzulayıram ki, xəstələrin sağlamlığının keşiyində uzun müddət dayana bilərsiniz. Təşəkkürlər gəldiyinizə görə. Və tamaşaçılara da can sağlığı arzulayırıq. Sağlam olun ki, bizi hər zaman izləyə bilərsiniz. Sağ olun, hələlik görüşmək ümidi ilə.